Bir aprel gününü qeyd edənlərə nə nəsihət etmək olar? Bəziləri deyir ki, ümumdünya gülüş günüdür. Bunun nə ilə əlaqəsi var ki, zarafat edirik, deyirik, gülür və s. Birincisi, yalan danışmaq dinimizdə haramdır. Böyük günahlardandır. Peyğəmbər sallallahu aleyhi və səlləm bir hədisdə buyurur ki, sizə ən böyük günahları xəbər verimmi? Ən böyük günahları sizə xəbər verimmi? Sahabələr deyir, xəbər verir. Ya Rasulallah, Peyğəmbər sallallahu aleyhi və səlləm buyurur ki, Allaha şərik qoşmaq, valideynin üzünə ağ olmaq. Və Peyğəmbər sallallahu aleyhi və səlləm bunu söylədiyi zaman uzanmış, dirsəklənmiş halda olur və qalxıb oturaraq deyir ki, yalan danışmaq, yalan şahidlik etmək, yalan danışmaq, yalan şahidlik etmək, yalan danışmaq, yalan şahidlik etmək. Sahabələr deyir ki, o qədər təkrar etdi ki, bu son kəlməni biz ona rəhmətimizdən, şəfqətimizdən kaş ki susaydı deyə düşündük. Yəni Peyğəmbər sallallahu aleyhi və səlləm bu kəlməni təkrar etdi. Başqa bir hədisdə varid olur ki, bir mömin əgər yalan danışarsa Allah qatında nədir? Yalançılardan yazılar. Bir daha doğrusu bir insan yalan danışarsa nə deyə Allah katında yalançılardan yazar. Allah Azze ve Celle bize sadiklerle doğru danışmağı emr edir ve sadiklerle olmağı emr edir. Ya eyyühellezine emrettekullahu ve kunu ma'as sadiqin. Ey iman getirenler Allah'tan korkun ve doğru danışanlarla beraber olun. Ve yalan zarafatla da olsa yalan danışmaq nədir? Haramdır. Ve veyahut insanları güldürmək için Peygamber sallallahu aleyhi ve sellem diyor ki vay olsun o insana ki insanları güldürmək için yalan danışır. Yəni güldürmək üçün də olsa yalan danışmaq nədir? Haramdır, icazəli deyil, böyük günahlardandır. Və kişi sadiq olar, doğru danışan olar, yalanla insanları güldürməklə və s. kimi əməllərlə nədir? Nə faydası olacaq? Yəni, insanları güldürdün, insanları aldatdın. Öz mənliyini, öz şəxsiyyətini biraz da aşağı salmış olursan. Yəni insanların gözündə yəni heybətini aşağı salmış olursan bu əməllə. Həmçinin bugünün tarixi barədə bir çox rivayətlər var. O rivayətlərdən yəni bəziləri göstərir ki, bu yəni kafirlərə xas olan bir gün idi. Yəni onların xüsusiləşdirdiyi gün idi. Bəzi rivayətlərdə daha məşhur rivayət isə odur ki, bu 15-ci əsrin sonunda İspanlar Əndəlüsdə, yəni İspaniyada müsəlmanları mühasirəyə alırlar və son qalaları qalır müsəlmanların və o qalanı müsəlmanlar təslim etmirlər. Yəni, onlar neynirlər? Mübarizə aparırlar qalada və kafirlər onları mühasirəyə alır və martın 31-də axşam və gəlirlər onların başçısı sərkərdəsi bir əlində İncil, bir əlində Quran gəlir ki, bu göstərir ki, bu kitablara yəni şahid tuturam ki, sizə bir şey etməyəcək. Təslim olsanız sizə heç bir şey etməyəcək. Və bunun üzərinə də müsəlmanlar təslim olurlar. Və aprelin birində həmin oradakı bütün müsəlmanların ölüm hökmünü verir və müsəlmanlar deyirlər ki, bəs sən bizə söz verdin ki, sizi öldürməyəcəm. O kafir gülərək deyir ki, o dünən idi, bu gün isə hökm dəyişdi və ondan sonra başlayırlar həmin günü, gülüş günü, bəziləri onu səfihlər günü, yəni səfih insanların günü, yəni müsəlmanları qəsd edərək aldadılmış insanların günü olaraq qeyd edirlər və qeyd etməyə davam edirlər. Bax, indi sən bir müsəlman olaraq gör nəyə gülürsən, nəyə sevinirsən, hansı günü qeyd edirsən, bir kafirlərin, müsəlmanların qətliamını törətdiyi, körpəsinə qədər, qadınlarına qədər öldürdüyü bir şəhərdən bir nəfər belə sağ buraxmadığı bir günü qeyd edirlər və sən də onlara uyaraq həmin günü qeyd edirsən. Sonra deyirsən ki, mən müsəlmanam, mən İslam dininə nisbət olunuram. Hanı sənin İslam qeyrətin, hanı sənin İslamla izzətliyin, hanı sənin qəlbinin İslama bağlılığı? Əgər belə bir şey müsəlmanlardan kafirlərə baş vermiş olsaydı, hansı kafir onu bu günü qeyd edərdi? Hansı Xristiyan, hansı Yahudi o günü qeyd edərdi? Əksinə həmin günü bəlkə də yas tutardılar. Səndən yas tutmağını da istəmirik. Lakin kafirlərə uyub onların etdiyinə tabi olma. Yəni özünü onlara bənzətmə. Batil bayramlarında belə, batil əməllərində belə nədir? Gedirsən ən belə harda müsəlmanların əleyhinə bir şeylər var. O şeylərdə uyursan. Yaxşı şeylərdə ayrı vaxt deyir ki, biz nədir? Yəni inkişaf etməliyik. Yaxşı şeylərdə inkişaf et. Yaxşı şeylərdə yəni elmi tərəqqidə və sair şey kimi şeylərdə inkişaf elə. Niyə harda səfi və rəzil bir şeylər varsa o şeylərdə sən onlara tabe olursan. Budur mu sənin inkişaf anlayışın?
قال فبعزتك لأغوينهم أجمعين إلا عبادك منهم المخلصين.